Müşid ve məğlub, işini məğlub etmeye çalışan beynəlxalq koalisiyası işin üzerinde üstünlük elde edinerek bu kampanyada yer almağa devam etmelidir. Bunu Amerika Birleşmiş Ştatlarının dövlət katibi John Kerry Belçika'nın paytaxtı Brüssel'de işinə qarşı mübarizəyə həsr olunmuş görüşdə çıxışı zamanı söyləyib. İndi vəziyyət sürüşlə hərəkət etmək, konkret hədəfli zərbələr endirmək üçün işinə qarşı qüvvələri susturmağa başladığımız vaxtlardakı vəziyyətdən daha qatlıdır. Heç bir iri qruplaşma göydən başına nə yağacağından narahat olmadan irəliyə bilməz. Üzümüzə gələn həftələrdə koalisiyanın İraq təhlükəsini qüvvələrinə təlim keçən, yardım edən misiyaları daha da genişlənəcək. Lazım gələrsə, avia zərbələr də davam etdiriləcək. Brüsseldə işinə qarşı mübarizə həsr olunmuş iclasda 60-dan çox ölkənin təmsil edən Xarici İşlər Nazirləri və ekstremizmə qarşı mübarizə aparan təşəbbüs qruplarının nümayəndələri iştirak ediblər.